أعوذ بالله من الشيطان الرجيم بسم الله الرحمن الرحيم وبه نستعين إنه خير ناصر ومعين وصلى الله على سيدنا ونبينا وحبيب قلوبنا وشفيع ذنوبنا أبي القاسم محمد المصطفى صلى الله عليه وعلى آله الطيبين الطاهرين ولعنة الله على أعدائهم أجمعين من الآن إلى لقاء يوم الدين. أعوذ بالله من الشيطان الرجيم لقد كان لكم في رسول الله أسوة حسنة لمن كان يرجو الله واليوم الآخر وذكر الله كثيرا صدق الله العلي العظيم. Peygamber Ali, Peygamber'e salavat zikir. Bugünkü mövzumuz istərdim ki, və bir neçə cümlə davam eləsin inşallah bu mövzu məad barəsində olsun. Düzdür, məad bir neçə cümləyə sığan mövzu deyil. Çox geniş, əhatəli mövzulardandır İslamda. Amma bir neçə mövzuda da olsa bir qısa məlumat xarakterli söhbət olunsun. Çünki məad Allah Taala'nın Quran ayələrində özünə imanla yanaşı zikr elədiyi, qeyd elədiyi bir həqiqətdir. Ümumiyyətlə, məad nə deməkdir? Məad qayıdış deməkdir. İnsanın Allaha tərəf qayıdışı. İnna ileyhi raciun deməkdir. Həqiqətən də biz Allah tərəfindənik və Allah tərəfinə də qaytarılacağıq. Quran-ı Kərimdə Allah Teala buyurur, elə ki bir nəfərə, bir qrup insana müsibət üz versə, həqiqi möminlər olardı ki, o müsibət onlara üz verəndə, onlar deyərlər ki, inna lillah və inna ileyhi raciun. Deməklə insanın dili ilə təsdiq eləməsidir. Mövla Əli ibn Əbi Talib əleyhissalam buyurur ki, dilinlə təsdiqləyirsən və qəlbivə hopdurursan ki, mən Allah tərəfindən gəlmişəm və qayıdışım da ona tərəfdir. Nə başqa tərəfdən gəlməmişəm, nə də başqa yerə getməyəcəm. Eyni yerdən gəlib, eyni yerə qayıdacam. Nə gedəcəyim başqa bir ünvan var. Heç bir ünvan yoxdur. Bir yer var ki, ora gedəcəm. İnsan əgər yəqin eləsə, iman gətirsə, necə ki bu ayədə oxuduq biz. Allah Təbarək və Teala buyurur, Peyğəmbər salavatıllahda sizin üçün yaxşı nümunə var, ülgü var. O sizin üçün ülgüdür, Peyğəmbər salavatullah. Ona görə ülgüdür ki, o sizin bütün həyatınızda eləyə biləcəyiniz işlər onun işlərinə uyğunlaşmalıdır. Baxın, o bir də nümunəvi bir fərqdir. Elə bir nümunədir ki, bütün bəşəriyyət onu özünə örnək, nümunə götürsə müvəffəq olacaq, uğur qazanacaq. Buyurur, kimlər üçün nümunədir? O şəxslər üçün ki, Allaha inanırlar, iman gətiriblər. Allaha limən kana yercullahə, Allaha ümid eləyirlər. Onların ümidləri var Allaha, Rəblərinə ümidvardılar. Vəl-yevməl axirə və axirət gününə ümidləri var. Görsən, Allaha və axirət gününə. Allah və ardıca dərhal gəldi axirət. İnsanın başlanğıcı, məbdəsi, əsası, özəyi birbaşa Allah tərəfindəndir. Və məad isə yenə də ona dönüş deməkdir. Yenidən ona qayıdırsan. Yenidən sən əslində hardan gəlmisən? O gəldiyin yerə qayıtmaq uğrunda sən bir ömür hərəkətdəsən. Bir ömür can atırsan. Ya eyyuhəl insan innəkə kadihun ilə rabbikə kədhən fəmülaqih. Buyurur, ey insan. Ey insan. Niyə ey insan? İnsanlar demədi. Təkdə dedi, təkdə. Amma o təkdə olan kəlmənin Quranın müraciətləri fərqlidir də. Bir var iman gətirənlər müraciət. Bir var küfr eləyənlər. Var müraciət, münafiqlərə müraciət var. Fasiqlərə, kafirlərə. Möminlərə müraciət var.
Sonra var insanlara müraciət, xanımlara müraciət, peyğəmbərin xanımlarına müraciət. Üslublar çoxdur, müraciət, ünvanlar çoxdur. Amma bir neçə yerdə Allah təbarək və təala deyir, ya əyyuhəl insan. Bir fərdə müraciət edir. Amma o bir fərdin əvvəlində bir dənə müəyyənlik ədatı olan əliflam artiklı gəlir. O müəyyən fərd ünvanında, o bir fərd, hər hansı bir fərd müəyyən fərd ünvanında təsdiqin tapır. Yəni nə? Lap loru dildə desək, sadə dildə desək, mənası budur. Bu gün dünyada neçə milyard insan var? Məsələn 8 milyard. Hər birinə ayrı-ayrılıqda müraciət edir. Müəyyən şəkildə. Şəxsən də filan kəs, ey filan kəs, ey filan kəs. Bunun mənası budur. Bir neçə yerdə belə bir ayət var, belə bir müraciət var. Buyurur Allah Teala, ey insan, ayırmadı burada, möminsən ya kafir, iman gətirmisən ya gətirməmisən, böyüsən, kiçiksən, fərqi yoxdur, kişisən, xanımsan, heç bir ayrı fərdləri burada ayırmadan, heç bir şəxsi imanına görə fərqləndirmədən, rütbəsinə görə fərqləndirmədən müraciət edir. Ey insan, innəkə kadihun, sən öz Rəbbivə tərəf can atırsan, əziyyətlə hərəkətdəsən, kədhən, özdə zəhmət dolu, can atırsan, ona tərəf gedirsən, fəmlaqih və ona yetişəcəksən. Sən nə vaxt hara gedirsən, əslində Rəbbivə tərəf tələsirsən. Nə iş görürsən, tələsirsən ona tərəf. Ayın əvvəli gəlir, deyirsən axırı gələydi, növbəti ayın əvvəli gələydi. Növbəti il gələydi, axşam olaydı, səhər olaydı, qalxaydım yerimdən, filan olaydı, filan. Bunlar bu proseslərin hamısını sən gözləyirsən. Kaş filan vaxta gələydi. Sən fitrətən ora yetişmək istəyirsən, çatmaq istəyirsən, can atırsan, əziyyətlə, zəhmətlə sən irəliləmək istəyirsən. İnnəl mevtəl-ləzi təfirrun minhu fə innəhu mulaqikum. O ölüm ki, siz qaçırsınız ondan, əslində ona tərəf tələsirsiniz və ona yetişəcəksiniz, qovuşacaqsınız. Zaman gələcək, insanın ölümü bir vasitədir. Rəbbi ilə görüşə. İnsanın ölümü bir vasitədir. Allah ömür versin, Ramiz Rövşən demişkən. Deyir, mən də həvəslənib ölməyə gəldim. Dünya belədir ki, insan dünyaya əslində niyə gəlir? Dünyada insan kamilliyə yetişir. Və bu kamilliyə yetişmək üçün insan, ucalmaq üçün insan, bir dənə yolu var insanın. Bu proseslər tamamlanandan sonra ruhun təhvil versin Rəbbinə. İlahi, bu mənim silahım, bu mənim işim, bu mənim peşəm. Mən işimi, missiyamı tamamladım, bu da mənim ruhum. Həzrəti İsa əleyhissalamın bir sözü var. Deyir, cömərd odur. Cömərd, yəni ən ləyaqətli, ən üstün şəxs. Belə deyək də, el arasında deyirlər, əsl kişi odur, əsl şəxsiyyət odur. Bax, həmin söz, cömərd yəni o. Allahın ona verdiyi əmanəti, o ruhu, qəlbi, Allah verdiyi kimi sağlam təslim eləyər Rəbbinə. İlla mən ətəllah bi qəlbin səlim. O gün nə mal dövlət fayda verəcək, nə övlad fayda verəcək. İnsana fayda verən həmin o ruhdur, sağlam ruh. İlla mən ətəllah bi qəlbin səlim. O sağlam qəlbdir. Allah rəhmət eləsin, böyük şəxsiyyət, Ayətullah Dəstəxeyev. 2 kitab yazıb, həmd olsun Allaha ki, bizim dilimizə də tərcümə olunub. Əxlaqi kitabdır. Birinin adı Böyük Günahlardır, birinin adı Qəlb-i Səlimdir, sağlam qəlb. Quran-ı Kərimin mövzusuna uyğun adlandırıb onu. Bir nəfər çıxıb, indi bunu təqdim edir bu alimi, deyir ki, indi gəlsin,
söhbət eləsin sahibi qonahani kəbirə. Yəni indi gəlsin günahan, böyük günahların sahibi çıxış eləsin. Yəni məqsəd kitabdır da, yəni böyük günahlar kitabının sahibi, müəllifi. Deyir bu çıxıb da, bu da böyük bir alimdir də şəxsiyyət. Allah bütün dünyasında yaşayan alimlərimizin ruhlarını şad eləsin, qalanlarına daha da bərəkətli ömür inayət eləsin inşallah. Çıxır, deyir ki, mən həm sahibi qəlbi səlim həstəm. Mənə təqdim elədiniz məni, böyük günahların sahibi, mən sağlam qəlbin də sahibiyəm. Yəni sağlam qəlb adında kitabın da müəllifiyəm, sahibiyəm. Allah rəhmət eləsin, ruhun şad eləsin. Çox mükəmməl kitabdır, istifadə eləyin. Əxlaqi kitabdır. Çünki əxlaqi dəyərlər nə qədər mükəmməl olsa insanda, o insan daha çox Rəbbinə tez çatar. Peyğəmbər sallavatullahın barəsində Allah Teala buyurur, əgər sən mülayim xasiyyətli, yumuşaq qəlbli olmasaydın, fəzzən qalizəl qəlb, lənfaddu min havlik, sənin ətrafında bir nəfər də qalmazdı. Hamısı dağılışardı. İnsan gərək mülayim xasiyyətli ola. İnsan gərək ruhi sağlam ola və eyni zamanda o sağlam ruhla insanları bir növ insanlara qayğı göstərə, insanlara sevgi bəxş eləyə, insanlara məhəbbət aşılaya. Acılamaya səhərdən axşama kimi. Adam var deyir, mənim xasiyyətim budur. Sən xasiyyətini düzəltməlisən. Sənin başqa yolun yoxdur. Sən əgər istəyirsənsə müvəffəq olasan, uğur əldə eləyəsən Allah yanında, hansı ki inna ileyhi raciun deyirik. Ora qaytarılacağıq, hamımız ora gedəcəyik. Hamımızın son yeri o məaddır, Rəbbimizlə görüşdür və mülaqih və ora gedib çatacaq biz və ora can atırıq. Gedirik o istiqamətdə və bizim dönüş yerimiz ancaq oradırsa, Allah bizdən istədiklərini eləməliyik. Çünki zaman gələcək, əlimizdə heç nə olmayacaq. İnandırım, cəmiyyətin məada hələ möminləri deyirəm, namaz qılanlarımızı deyirəm. Kənara hələ demirəm. Namaz qılanlarımızın məada inamı, imanı mükəmməl olsa, hər şey gözəl gedər dünyada. Ən azı nümunəvi bir fərd olar cəmiyyətdə. Niyə günahlar olur, niyə uğur əldə olunmur, niyə nailiyyətlər qazanmırıq? Hələ namaz qılanlarımız, hələ özümüz. İnsan gərək özündən başlayır da. Özündən başlamasının heç bir uğur əldə eləyə bilməzsən. Əgər bu məada etiqadımız, imanımız kamil olarsa, bizim hər bir addımımız Peyğəmbər salavatullah kimi nümunəvi olar. Çünki hər bir addımda insan bilir ki, mən bu addımı hansı tərəf atıram. İmam Sadiq əleyhissalam buyurur, insanın aldığı nəfəs belə ölümün addım səsidir. Gör nə mükəmməl izah eləyir həzrət. İmam buyurur, hər bir nəfəsin belə ölümün addım səsidir. Hər nəfəs alırsan, verirsən nəfəsi, o səs ki gəlir, o səs ölümün addım səsidir. Sənin ölümün gəlir, yetişir sənə tərəf, addımlayır, irəliləyir. Quran-ı Kərimin ayələrində təsadüfi deyil ki, Allah təbarək və teala harda özündən danışır, özünə imandan danışır, ardıca dərhal axirətə iman gətirməyi deyir. Paralel, eyni şəkildə. Eyni ilə sanki bilirsiniz nəyə bənzir bu? Necə ki Allah harda deyir Quranda namaz qılanlar zəkat verərlər. Ayırmır. Namaz qılanlar zəkat verərlər. Namaz qılın, zəkat verin. Bir neçə nümunə deyək bu ayələrdən buyurur. Velakinnel birre men amene billahi vel yevmil ahir. Bəqərə surəsi 177-ci ayə. Deyir, üzvü şərqə tut, qərbə tut. Bu yaxşılıq meyarı deyil. Yaxşılıq odur, Allaha iman gətirəsən və axirətə iman gətirəsən. Sonra sayır peyğəmbərlərə, mələklərə, kitablara və s. və ilə. Allaha və axirətə iman gətirəsən. Zalikə yu'əzu bih.
Bu insanlara moizədir, öyüd nəsihətdir. Allah Təbarək və Teala yenə Bəqərə surəsində buyurur. Xanımların təlaqı barəsində danışanda orada müəyyən məsələləri izah eləyir, şərh eləyir, ardıca buyurur. Buyurur bu Allah tərəfindən bir moizədir, öyüd nəsihətdir. Mən kana minkum yu'minu billahi vel yevmil axir. Sizlərin aranızda o şəxslərə öyüd nəsihətdir ki bu. Allaha iman gətirib həmən şəxs və axirətə iman gətirib. Görürsən ayələrin quruluşu, düzülüşü. Allaha iman və axirətə iman. Mübarək Bəqərə surəsinin əvvəlində buyurur Bismillahirrahmanirrahim. Əlif, lam, mim. 3 dənə hərf gətirir. Zəlikəl kitabu la reybə fih. 3 dənə hərfdir, adi bir hərf. Onu da deyək, Quranda 29 dənə surə bu hərflərlə başlayır. Əlif, lam, mim, əlif, lam, ra, sad, kəf, hə, yə, ayn və s. Qaf, yasin və s. 29 dənə surə bu hərflərlə başlayır. Bəzilərində 1, bəzilərində 4-5 hərf hətta qeyd olunur. Bunlara deyirlər müqəttəə hərflər. Yəni ayrı-ayrı hərflər. Ayrı-ayrı hərflər. Bu ayrı-ayrı hərfləri gətirib Allah bir dənə kod yaradı burada. İndi təfsir alimlər deyir, biz bunu bilmirik dəqiq nədir. Allahla Peyğəmbər arasında bir koddur. Bir nişandır, bir hansı ki Allahla Peyğəmbərə aid olan bir məsələdir. Allah onu izah eləyir Peyğəmbərə. Peyğəmbər salavatullah da bilir onu. İnşallah zamanə imamı, İmam Zaman Əccəlallahu fərəcəhu şərif zuhur eləyəndə izah eləyəcək. Amma bəzi yerlərdə məsum imamlarımızdan müəyyən əlamətlər qeyd olunur. Məsələn, İmam Səccad əleyhissalam bir yerdə buyurur. Həmin bax bu ayənin şərhində, Bəqərə surəsinin ayəsinin şərhində gəlir həmin bu 3 dənə hərfi izah eləyir. Deyir, niyə bu 3 dənə hərf gəldi? Bilirik də Quran-ı Kərimdə Allah Teala Quranı elə bir dönəmdə göndərdi. Ərəblər bu gündə öz ədəbiyyatları ilə fəxr eləyəndə həmən dönəmin ədiblərin və yaxud da ki əsərlərin zikr eləyir, qeyd eləyir. Ki o vaxtı belə oldu. Məsələn, orta əsrə aid olan, klassik ərəb dilinə aid olan o əsərləri deyirlər, izah edirlər. Hətta qrammatikanı belə həmən dönəmdə o əsərlərlə gətirib bu günümüzdə tətbiq eləyib şərh eləyirlər öz qrammatikaları. İmam Səccad əleyhissalam buyurdu, Kəzəbət Qureyşun vəl yəhud bil Qur'an və qalu sihrun mubin. Təqəvvələ. Buyurur, Qureyş, yəni müşriklər və yəhudilər Qur'anı inkar elədilər, qəbul eləmədilər, təkzib elədilər və yalan hesab elədilər və böyük bir səhv elədilər. Təqəvvələ. Bu barədə çox böyük bir səhv elədilər. Bu rəva deyildi Quran barəsində. Fəqalə Allah. Amma Allah neynədi? Allah da bir neçə surə nazil elədi. Əlif, lam, mim. Zalikəl kitabu la reybə fih. Allah da bir surə göndərdi ki 29 yerdədir. 3 dənə hərfi var əvvəlində. Ey ya Muhammed, hazəl kitab əlləzi ənzəltuhu aleykə huvəl huruful muqatta'a. Dedi, ey Allahın Peyğəmbəri, ey Muhammed sallallahu aleyhi və alihi və səlləm. İmam Səccad əleyhissalam buyurdu. Buyurdu, Allah öz Peyğəmbərinə dedi, bu o kitabdır ki, sənə nazil eləmişəm. Huruf-i müqəttəədən ibarətdir. Yəni, ayrı-ayrı hərflərdən ibarətdir bunun əvvəlində. Əlləti minha əlifun, lamun və mim. Hansı ki, bunların əvvəlində 3 dənə hərf var. Əlifdir, ləmdir, mimdir. 3 dənə hərf. Və huvə billüğətikum və hurufi hicaikum. Bu sizin dilinizdir. Peyğəmbər sallallahu buyurur, onlara deyir, bu sizin dilinizdir.
Siz bu dildə danışırsınız. Həmən dildə olan hərflərdir bu. Və bu hərflərlə hecalar yaradırsınız. Fə'tu bimislihi in kuntum sadiqin. Əgər düz danışansınızsa, siz də həmin bu sadə hərflərdən gözəl kəlmələr və kəlamlar, surələr düzəldin, gətirin, təqdim edin. Allah mübarizəyə səslədi. Dedi, əgər demirsiniz, bu Quran yalandır. Quranın möcüzəsinə aiddir də. Bu hərfləri Allah möcüzə olduğuna görə İmam Səccad əleyhissalam buyurur, gətirdi. İmam buyurdu ki, bu surələrin əvvəlində olan bu hərfləri Allah gətirdi, təqdim elədi insanlara. Göstərdi ki, bu həmin o hərflərdir. Hansı ki, səhər, axşam bu hərflərdən hecalar düzəldib, kəlmələr düzəldib danışırsınız. Mən bu hərflərdən düzəltmişəm bu möcüzəni. Siz də bu hərflərdən nəsə düzəldin, gətirin. İmam Rıza əleyhissalam bu barədə buyurur, Əl-Quran və Teala Allah hazəl Quran, innəllaha təbarəkə və Teala ənzələ hazəl Quran. Allah təbarək və Teala bu Qur'anı nazil elədi bihazihil huruf. Bu hərflərlə, ayrı-ayrı hərflərlə, əlləti yətədavəluha cəmi'ul ərəb. Hansı ki, bütün ərəblər bu dildə danışır, bu hərflərlə danışır. Sümmə qal, qul lə inictəməətil insu vəl cin, əla ən yətu bimisli hazəl Qur'an, la yətunə bimislihi və ləv kanə bəzuhum li bəzin zəhira. Dedi, bu Qur'anı, bu həmin dildədir. İnsanlar əgər, ey Peyğəmbər, bütün insanlar və cinlər yığılışa, gələ bu Qur'anın misli kimi bir Qur'an gətirsinlər, bir-birinə kömək eləyirlər, eləsinlər. Yığılışsınlar. Bacarırlarsa bunu eləsinlər. Halbuki bu Qur'an o hərflərdən ibarətdir ki, həmin ərəb hərflər vasitəsilə bütün ərəblər bir-birindən danışır. Həmin hərflərdən ibarətdir. Qeyri-adi bir hərf gətirməmişəm. Bu Allah təbarək və Teala'nın yeri gəlmişkən dedim ki, yəni bu hərflər barədə ən azı müəyyən mənada bizim belə deyək, təsəvvürümüz olsun. Bu məsum imamlardan bu hərflər barədə müəyyən şərhlər gəlib ki, 2 hədisdən kifayətlənirik. Quran-ı Kərimdə 24 yerdə bu dediyimizə səbəb olaraq müqəddəh hərflərdən sonra bu kitab gəlib. Bu kitab, bu əzəmətli kitab ifadəsi işlənib. 24 yerdə. 29 yerin 24 yeri həmin o hərflərdən sonra dərhal bu kitab, bu əzəmətli kitab, bu Qur'an və s. və ilaxır gəlib. Bu da mənası odur ki, Allah demək istəyir, bu kitabı bütövlükdə həmin sizin o danışdığınız o hərflərin vasitəsilə mən möcüzəni yaratmışam. Quran-ı Kərimdə dediyimiz mübarək Bəqərə surəsinin ayəsinə gəlincə isə Əlif Lam Mimdən sonra deyir: Zalikəl kitabu la reybə fih. Bu kitab hansı ki, onda heç bir şübhə yoxdur, şək şübhə yoxdur. Hudən lil muttəqin. Təqvalıların hidayəti üçündür. Quran ümum bəşərdirsə, niyə təqvalıları ayırdı orada? Bir halda ki, Quran ümumbəşər bir hidayət kitabıdırsa, təqvalıları niyə ayırdı orada? Ümumiyyətlə, hidayət nədir? Düzgün yola yönəltmək nədən ibarətdir? Nə deməkdir? Quranın ifadələrinə baxanda hidayət 2 cür başa düşülür. Bir təkvini hidayət. Mənası budur. Allah hər bir varlığa müəyyən xüsusiyyətləri verib. Buna deyərlər hidayət. Məsələn, Rabbunəl-ləzi a'ta kullə şeyin xalqa thumma həda. Həzrəti Musa əleyhissalam buyurur. Buyurur, bizim Rəbbimiz o Rəbbdir ki, hər bir şeyə öz varlığını bəxş eləyib, sonra ona hidayət eləyib. Hər bir varlığa öz varlığını bəxş eləyib. Yəni, yaratdığı hər biri gözəl şəkildə yaratdı və düzgün yola yönəltdi. Məsələn, bir heyvanı yaratdısa, o heyvanın xüsusiyyətlərin, o heyvanın eləyəcəklərin onun fitrətində yerləşdirdi. Buna deyərlər təkvini hidayət. Məsələn, bir heyvan necə neynəməlidir, yeməlidir, içməlidir, missiyası nədən ibarətdir? Görürsən, heyvan var ki,
Ona məsələn mini kimi istifadə olunur, südündən istifadə olunur və sair və ilaxır istifadə olunur. Amma heyvan var ki, onu o şəkildə istifadə eləmək olmur. Onun istifadə qaydası tamamilə fərqlidir. Başqa bir səmtdədir onun istifadə forması. Ona görə buyurur ki, hər bir varlığa öz varlığın verəndən sonra ona hidayət elədi. Onda bəzi xüsusiyyətlər yaratdı ki, o xüsusiyyətlərlə dünyada idarə olunur. İnsanda da müəyyən meyillər və xüsusiyyətlər var ki, təkvini hidayətə aiddir. Amma təşrii hidayət ancaq göndərildi insanlar üçün. Burada insanları ayırdı digər canlılardan. Qanunvericilik aid oldu insanlara. Ona görə buyurdu mən peyğəmbərləri insanlar üçün göndərdim. İnsanlar və cinləri yalnız mənə ibadət eləsin deyə yaratdım. Buna deyirlər təşrii hidayət. Peyğəmbərlərin vasitəsilə insanların düzgün yola yönəlməsini Allah bəşəriyyətə çatdırdı. Buna deyirlər hidayət. Yaxşı, bu hidayət bəs təqvalılara niyə aiddir? Təqvalılara ona görə aiddir ki, insan var, həqiqət axtarışındadır. İnsan var ki, təəssübkeşlik üzündən həqiqəti də inkar edir. Həqiqətin əksinə əməl edir. İnadkarlığın üzündən. Qur'an o insanlara nazil olub ki, o insanlar təəssübkeşlikdən kənardır, həqiqət axtarışındadılar. Başqa sözlə desək, Qur'an onlara fayda verir. Qur'an onlar üçün behiştə getmək üçün bir vasitə hesab olunur. Amma bir insan ki, təəssübkeşdir, inadkardır, o inadkarlığına görə o Qur'an ona fayda verə bilməyəcək. Hətta Qur'an oxusa belə, hətta namaz qılsa belə. Ona görə Allah buyurur, hudəllil muttəqin, təqvalıların hidayəti eləmək üçündür bu Qur'an. Təqva viqayə sözündəndir. Mənası budur, qorumaq. Allahın sənə verdiyi, Həzrəti İsa əleyhissalam buyurduğu kimi, Allahın sənə verdiyi ruhu qoruyub, saxlayıb, sağlam şəkildə aparıb öz Rəbbivə təslim eləmək. Buna deyərlər təqva. Təqvanın mahiyyəti budur. Əl-ləzīnə yu'minunə bil-ğayb. Məqsəd budur. Onlar müqəddimə idi. Buyurur, təqvalılar kimlərdir? 5 dənə xüsusiyyət sayır Allah Teala. Bəqərə surəsinin ilk 5 ayəsində. Buyurur, təqvalı insanlar olardı ki, onlar qeybə inanarlar, iman gətirərlər. Onlar qeybə iman gətirərlər. Allahın onlara verdiyindən ruzi olaraq, verdiyindən Allah yolunda xərcləyərlər. Ahirətə, qeyb yəni nə? O məqsəd budur, qeyb. O qədər təfsir alimləri bu barədə danışıblar. Bir qrup deyir, qeybdən məqsəd Allahdır. Başqa bir dəstədir, yox, Allah qeybdə deyil ki. Məqsəd ahirətdir, məaddir. Görmürük. Amma qeybdə olmaq yoxluq demək deyil. Ərəb dilində bir ədəm var, bir var qeyb var. Qeyb burada olmayana deyirlər. Var, amma qeybdədir. Təsadüfi deyil ki, üçüncü şəxsə də qaib deyir ərəblər. Üçüncü şəxs nədir bizim öz ana dilimizdəki? O. O və yaxud da onlar. Buna deyirlər qaib. O və yaxud da onlar üçüncü şəxsin təkidir, ikilidir, cəmdir, fərq eləmir. O, onlar, bunlar qaibdir, yəni qeybdədir, burada olmayanlar. Nəticə olaraq, ümumiyyətlə ərəb dilində qaib, hətta materialist bir şəxs olsa belə, qeyb deyəndə yoxluq nəzərdə tutmur. Hal-hazırda mənim görmədiyim, mənim bilmədiyim nəzərdə tutulur. Ona görə Allah Teala bu ifadəni işlətdi. Buyurdu, "Əl-ləzīnə yu'minunə bil-ğaybi." Onlar qeybə iman gətirərlər. Qeybə iman niyə gətirməliyik? Çünki o var, orada var, mövcuddur.
Sən ona iman gətirməlisən. Çünki səndən əvvəl nə qədər axın gedir ora, nə qədər dəstə gedir ora, nə qədər insanlar gedir ora. O qədər şəxslər gedib, gedir və mən də gedəcəm, bizdən sonrakılar da gedəcək. Hamımız gəlmişik bir keçid eləyirik bu dünyada. Bu dünyada heç kəs, hamı bilir ki, əbədi qalmayacaq, heç kəs qalmayacaq, hamı gedəcək. Amma bu dünyadan sonra gedəcəyimiz ünvanı necə? Buyurur, onlar həmin ünvana imanları var. Bir qardaşlardan biri var, deyir, əməliyyat olunmuşdum. Əməliyyat biraz uzun çəkdi. Allah bütün xəstələrə şəfa versin. Amin. Deyir, günlərin bir günü əməliyyat olundum. Əməliyyatdan sonra biraz, indi bu bilmirdi, nə proseslər gedib, bu özündə olmayıb. Deyir, oyanandan sonra, ayılandan sonra cərrah mənə dedi, mənə əməliyyat eləyən həkim. Mənə dedi, sən nəsə gördün, bir şey gördün. Deyir, mən təəccüb elədim, bu niyə belə soruşur? Deyir, hə, mən nəsə gördüm, yuxu gördüm. Deyir, nə gördün? Deyir, heç nə, gedirəm, bir qəbrəstanlıqdır. Özləri bizim ətrafda baş verib. Bu hadisə bizim tanıdığımız insanlardan biridir. Deyir, qəbrəstanlığın girişində gördüm 2 nəfər böyük bir cüssəli şəxs dayanıb, amma axındır, gedir. Qəbrəstanlığa daxil olur, gedir. Hamı tökülüşüb ora, gedir. Deyir, mən də gəldim. Mən də deyir, gəldim keçməyə. Mənə dedilər, yox, sən qayıt. Sən gəlmə, qayıt. Deyir, mən çəkildim geri, fırlandım o tərəfdən ki, bir yer tapım girim içəri. Ki, hamı gedir axı ora, mən də qoşulmuşam, gedirəm o axınla. Deyir, elə gəldim, fırlandım. Keçəndə deyir, tutdu məni. Tutdu məni, biraz acıqlı şəkildə mənə dedi ki, sənə demədim, get. Çəkdi məni kənara. Ki, mən də deyir, elə onda deyir, oyandım, özümə gəldim. Deyir, bunu cərraha danışdım, həkimə danışdım, həkim düşdü, səcdə elədi. Xəstəxanada elə o həmən yerdə, deyir, səcdə elədi, qalxdı, deyir, dedim, doktor, nə məsələdir, nə olub? Deyir, sən ölmüşdün, sənin ürəyin dayanmışdı. Sən yenidən həyata qayıtdın, bir möcüzə baş verdi sanki. Mən demirəm, bu şəxsin yuxusudur, bu şəxsin görməsidir, bu şəxsin bilməsidir, o görüb, o necə görüb, nə formada görüb. O şəxsin görüb görməməyinin əslində bizim imanımıza heç bir təsiri olmamalıdır. Niyə? Ona görə ki, 124 min elə bir ləyaqətli, elə bir dürüst, elə bir alicənab, elə bir dəyərli insanlar gəlib axirətdən elə xəbərlər verib, elə məlumatlar verib, elə insanlardan elə xəbərlər bizlərə çatdırıb. Mən keçən dəfələrdə danışdım Əshab-ı Kəhfin əhvalatı. Ki, bu bir həqiqətdir. 309 il bu şəxs, ki, başqa bir məclis idi deyəsən, danışdım orada. 309 il, Quran buyurur, 309 il, 9 ildə əlavə, o da şəmsi qəməriyyə təqviminə görə fərqləndirilir. 309 ildən sonra bunlar oyandılar, özlərinə gəldilər. Bu əslində bir ölüm idi. Onlar öləndən sonra diriltdi Allah onları. İnsanlara bir nümunə olaraq göstərdi. Həzrəti İsa əleyhissalamın dönəmində buyurur ki, ölünü diriltdi, cəmiyyət gördü, insanlar gördü, hamı gördü. İnandırın, bu gündə gözümüzün qarşısında bir nəfər qəbirdən çıxsa, gəlsə, desə ki, mən neçə il bundan əvvəl ölmüşdüm, indi Allah məni diriltdi, bir qrup insan yenə iman gətirməyəcək. Nəyə görə? Ona görə ki, insanın nəfsi insana hakim olandan sonra nəfs ağılın yerində dayanıb qərar verir. Ağıl nə deyir? Ağıl mənə deyir ki, sənin bu dünyada yaşadığın müddət ərzində nə qədər yaşayacaqsan? Bilmirəm hələ, onu da bilmirəm. Yaşadığım müddət ərzində mən dünyanın nemətlərindən istifadə eləyim. Amma axirətim üçün ondan sonra təhlükə gələcək, ən azı təhlükə ehtimalı var. Həmin o təhlükə ehtimalına görə
Mən müəyyən işlərimi nizamlıyım. Amma nəfs nə deyir? Deyir ki, bekar qalmısan. 5 günlük dünyadır. Ye, iç, gəz, dolan. 2 nəfər danışır, deyir. Gördük, biri danışır, dostdular. Bir dostum dedi, görürsən bu Kəbənin ətrafında fırlanırlar müsəlmanlar. İmam Sadiq əleyhissalamın dönəmi idi. Allah bizə şəfaətçi qərar versin o həzrəti. Amin. Dünyada ziyarətin nəsib eləsin inşallah həzrəti. Amin. Deyir, İmam Sadiq əleyhissalam əyləşib Kəbənin yanında, Kəbə evinin yanında. Dostum dedi, deyir, baxırsan, bax gör. Bu Kəbəni təvaf eləyənlərin içərisində o bir nəfər kişidən başqa heç birinin işi düz deyil. İndi var axı insan baxır, bunların namazları hamısı batildir. Bunların filanı orucları filandır. Elə bir Allah Taala buna tapşırıb. Bu o işlərlə məşğul olur. Qardaş, sən öz işinlə məşğul ol. Sən Allah Taala gözəl işlərə ayırıb. Get öz həyatını yaşa, öz xidmətini elə. Get dincəl, boş vaxtında get dincəl, istirahət elə. Yaşa da rahat, biraz aram ol da rahat ol. Niyə narahatsan, niyə narahatçılıq yaradırsan? İnsan var narahatdır da, yaşaya bilmir, aramlıq tapa bilmir. Niyə? Ona görə ki, yolun tapa bilməyib. Əla bi zikrillahi tətmainnul qulub. Bu elə bilir onun bunun həyatında müdaxilə eləyəndə, onun bunun işinə qarışanda bu rahatçılıq tapacaq. Amma inandırım, bu qrup insanların 99%-i 1%-i ehtimaldır da, o istisna eləyirəm ki, qiyamət üçün o 1% mənə belə deyək də, yaxamdan yapışmasında 1% istisna eləyək. 99% öz problemlərin örtbasdır eləmək üçün başqalarının problemini qabardır, ortalığa çıxardır. Ki, öz probleminlə məşğul ol. İmam Sadiq əleyhissalam buyurur, sizin Həzrət Əli əleyhissalam üzr istəyirəm buyurur, sizin ən bəsirətli olanınız, ən həqiqəti görən olanınız öz eyibləri ilə məşğul olanlardır. Gedin öz eyiblərinizlə məşğul olun, Həzrət buyurur. Bir baxdı, dostum dedi, bunları görürsən, bunlar ikisi də məadi inkar eləyənlər olur. Bu iki dost. Biri o birinə deyir, bunların işləri hamısı boşdur. Batildir, bihudədir, əbəsdir. Deyir, elə başladı, deyir, dedim, o kişini niyə ayırdın sən, o bir nəfəri? Deyir, yox, onun yaxşı işlərini görmüşəm. Ondan səhv tapa bilmir də, tapa bilsəydilər, tapardılar da tarix boyu. Deyir, yox, onun yaxşı işlərini görmüşəm. Deyir, elə belə danışırdı, o getdi İmam Sadiq əleyhissalamın yanına. Danışdıq, salam verdi, salam əleyhissalam. Deyir, İmam Sadiq əleyhissalama başladıq bəzi suallar verməyə. Deyir, o həzrət bildi də, imamdır da, bilir ki, biz Allaha iman gətirməmişik, ahirətə imanımız yoxdur, etiqadımız yoxdur. Ahirət yönə gəldi sual, sorğu-sual gəldi, çıxdı o səmtə. O barədə danışdıq, bir uzun bir əhvalatdır. Deyir, İmam Sadiq əleyhissalam buyurdu, siz demirsiniz, ahirət yoxdur, yaxşı yoxdur. Mən də yaşadım, sən də yaşadın. Mən yedim, içdim halaldan, sən haramdan. Mən də necə var dünyada öz ömrümü başa vurdum, sən də. Mən ibadət elədim. Allahın istədiyi kimi yaşadım, sən yox. Öldük, nəuzubillah, gördük ki, ahirət yoxdur. Mən nəsə itirdim dünyada? Deyir, əlbəttə yox. Deyir, yaxşı, indi bunun əksin fikirləşək. Yenə də bu proseslər təkrar elədi, danışdı, həzrət. Deyir, sonda biz ikimiz də öldük dünyadan, köçdük, getdik, gördük ki, ahirət var imiş. Ki, həqiqətən də var, İmam Ardiza buyurur. Həqiqətən də var, mövcuddur. Onda necə bizim fərqimiz olacaq, olmayacaq? Deyir, biz başımızı saldıq aşağı və iman gətirdik o zaman ahirətə. İnsana bəzən öyüd nəsihət bunun üçün önəmlidir. Bəzən kiçik bir ibrət insana lazımdır ki, öyüd götürsün, nəsihət götürsün. Amma Allah dünyada nə qədər ibrətlər bizim üçün qoyub. Nə qədər nümunələr verib. Quran başdan ayağa, görürsən bəzən deyir,
ölüləri diriltdi. Həzrəti İbrahim əleyhissalam bir tikələnmiş quşları ayrı-ayrı təpənin üzərinə yığdı, hər tikəsin. Onlara can verdi, diriltdi mənim iznim, icazəmlə. Həzrəti İsa əleyhissalam ölünü diriltdi mənim icazəmlə. Həzrəti Musa əleyhissalam bir cinayətkarı mənim icazəmlə diriltdi, qalxdı, dedi, məni filankəs öldürüb, filankəs qətlə yetirib. Əshab-ı Kəhfin əhvalatını danışır. Bunların hamısını danışır bizə ki, bax, demirsiniz oradan qaydan olub, oradan qaydan. Allah demək istəyir, oradan qaydan olub. Sən oxu və ona görə buyurur bu Quranda heç bir şey, bir hərf belə nə azaldılmayıb, nə çoxaldılmayıb. İnna nahnu nazzalna zikra və inna lahu lahafizun. Biz bu Qur'anı nazil eləmişik. Biz də qoruyacağıq. Bu Qur'ana ey peyğəmbər, vələv taqavvala alayhi ba'dal aqabil. Ey peyğəmbər, hətta sən bu Qur'ana müdaxilə eləsin, sənin ürəyimin şah damarın qopardarıq. Peyğəmbərinə buyurur Allah Taala. Yəni Quran bu qədər pakdır, bu qədər nöqsansızdır, qüsursuzdur, bu qədər insan əlinin müdaxilə eləmədiyi bir kitabdır. Və eyni zamanda olduqca çoxlu nümunələr var ki, oradan qayıdanlar bizə qayıdıblar, deyiblər və ondan sonra yenidən axirəti, ölümü istəyiblər. Ki, mən də onları göndərmişəm, gediblər və öz behişlərində, öz cənnətlərində ki, qiyamətə qədər.